Rusiyada yaşayan Azərbaycanlı klinika psixoloq Rusiya Dövlət Dumasının əməkdaşı ekstrasiyen Sirəddin Rızayev Yeni Musavat qəzetinə müsahibə verib. Müsahibə zamanı o bildirib ki, Azərbaycanda dağıdıcı zənzələ olacağına inanmır. Dağıdıcı zənzələ görmürəm, amma 2024-cü ilin yaz-yay aylarında zənzələ olma ehtimalı var. Ümumilikdə 2024 Azərbaycan üçün təbii fəlakətlərin aktivləşəcəyi bir il olacaq. Qasırğa, daşqınlar ola bilər. 2 il əvvəl dediyimi təkrar edirəm. Qarşıdakı 10 ildə daşqınlar dünyanı təhdid edəcək. Türkiyədəki dağıdıcı zənzələni 2021-ci ildə Moskva-Baku saytına söyləmişdim. 2024 təbii fəlakətlər ilidir. Vulkanların aktivləşəcəyi il olacaq. 2024 terror ilidir. Bu həm Qərbə, həm Orta Asiyaya aiddir. Mən bilirəm hansı ölkələrdir, amma məlum məsələyə görə bunu açıq şəkildə deyə bilmirəm deyə ekstrasens bildirib. O daha sonra deyib. Hərdən mənim haqqımda iyrənc sözlər yazırlar. Haqqımda köklü olmayan mənbə göstərilmədən ittihamlar yağdırırlar. Biri var elə belə fikir söyləyənlər, biri də var məni konkret olaraq ittiham edirlər. Mən həmişə deyirəm ki, əgər sən mənbəni göstərmirsənsə və yaxud dediyində haqlısansa, bu dövlət təhlükəsizlik xidməti, bu da sənin jurnalist araşdırma. Əlində sübutlar varsa yaz, göndər detaxaya, qoy ölçü götürsünlər. Amma ümumilikdə bir insana, öz millətinə, sənin dilində danışan, sənin dinindən olan bir adama şər böhtan atmaq kişilikdən deyil. İnsan hər addımına, hər danışığına qiyamət günü cavab verəcək. Jurnalistika elə bir sahədir ki, mütləq yazdıqlarının soru-sualını çəkəcəksən. Sübut mənbə olmalıdır. Mən Azərbaycan dilində şeirlər, qəzəllər yazıram. Şəmkirə bir qəzəl yazmışam. Mənim ruhumdan gələn sözlərdir. Bilirsiniz ki, qəzəl klasik şeir janrıdır. Hər adam əlinə qələm alıb bu sahədə yaza bilmir. Onu demək istəyirəm ki, ruhum da, dinim, imanım da Azərbaycandır. Azərbaycan folklorudur. Xalqımı vəhdətə çağırıram. Bir-birinizi sevin. Bizim milli dəyərlərimiz var, folklorumuz var. Bəzən Mir Mövsüm ağa haqqında elə şeylər yazırlar ki, Oqtay Mirqasımov Azərbaycanın dəyərli alimidir. Ona böyük hörmətim var. Həmçinin Mir Mövsüm ağanın nəslindəndir. Oqtay Mirqasımov Space televiziyasına müsahibəsində demişdi ki, Mir Mövsüm ağa bizim xalqın birlik nöqtəsidir. Əgər biz gedib orada bir-birimizi görürüksə, o inanc bizi birləşdirirsə, o xalqımızın vəhdət nöqtələrindən biridir. Bu birliyi qırmaq olmaz. Hollywood ulduzu Jean-Claude Van Damme, məşhur fransız aktyoru Pierre Richard ora gəlmişdi. Mir Mövsüm ağanın evi turistik bir mərkəz ola bilər. Mən içəri şəhərə gəzəndə ora gedənlərdən biri mənə dedi ki, Qız qalasının yanında İsa Peyğəmbərin həvarilərindən birinin öldürüldüyü məkan var. Zamanında atəşpərəslər onun dərisini soyub yandırıblar. İlk dəfə idi eşidirdim. Niyə bunu reklam etmirlər? Niyə oranı turistik mərkəzə çevirmirlər? Bu, başqa ölkədə olsaydı, çoxdan onu bəzəyib, düzəyib, elə etmişdilər ki, həmin ölkə xristiyan turistlərin diqqət mərkəzində olmuşdu. Azərbaycanın hər nöqtəsi böyük bir sərvətdir. Biz bunu görməliyik. Bir-birimizi sevməliyik. Fərqi yoxdur. Hansı ölkədə yaşayırıq, bir-birimizə dəstək olmalıyıq. Böhtan şər atmağa nə var ki? Mənim haqqımda yazılanlara fikir vermirəm, çünki o adamları tanımıram. Onlar məni tanıyırlarsa, deməli, mən nə qədər böyük insanam ki, məni tanıyırlar. Bəli, o vaxtını, qələmini, mürəkkəbini mənə sərf edir. Amma onları tanıdığım üçün onlara söz belə deməyə vaxtıma, zamanıma heyfim gəlir.